Noyabr-dekabr ayları ərzində 3 rayonda malqara oğurlayan dəstənin üzvləri saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, İsmayıllı rayon polis şöbəsinə rayonun Soltankənd, Hacı Hətəmli, Quşakənd, Qurbanəfəndi, eləcə də şəhər ərazisində yerləşən evlərin həyatyanı sahələrindəki tövlələrdən ümumilikdə 12 baş iri və xırda buynuzlu malqaranın oğurlanması barədə müraciətlər daxil olub. Keçirilən əməliyyat zamanı həmin cinayət əməllərini törətməkdə şübhəli bilinən rayon sakinləri Elçin Pirverdiyev, Radim Qədirov və Əfsanə Tarverdiyeva saxlanılıb. Digər bir nəfərin isə şəxsiyyəti müəyyən edilib. Onlar ifadələrində oğurluqları gecə saatlarında evlərdə heç kimin olmamasından əmin olduqdan sonra törətdiklərini bildiriblər. Əməllərini həyata keçirdikdən sonra isə istifadələrində olan Ford markalı yük avtomobili ilə heyvanları Bakı şəhərinə apararaq, orada Maşdağa, Nardaran və Bülbülə qəsəbələrində satıblar. Mən də birinci dəfədir belə şey. O Vahid var, tanış idi. O gəlmişdi bizə, birinci öz heyvanlarına başladı. Ki, mən qorxmuram, nə ailəm yox, nə bir şey də. Yəni, polis də tutsa, hər şey mənim olacaq. Sən gəl firmada işləyirik, bir sən otur qabaqda. Elə gedək, elənsin oldu, getdi. Araşdırma zamanı saxlanılan şəxslərin Qəbələ və Göyçay rayonlarında da malqara oğurladıqları məlum olub. Faktla bağlı İsmayıllı rayon polis şöbəsində cinayət işi başlanılıb, onların digər cinayətlərdə iştiraklarının olub-olmaması araşdırılır.